Dalmasiya dağların əhatəsində qədim, yaraşıqlı bir şəhərdir. Amasya Anadolu'nun ən qədim şəhərlərindən biridir. Aparılan arxeoloji qazıntılar bu şəhərin tarixinin 7500 ildən də əvvələ gedib çıxdığını göstərir. Bu illər ərzində müxtəlif qurum, dövlət və mədəniyyətə ev sahibliyi edən Amasyada türklərdən öncə Hititlər, Triglər, Kimmer, İskitlər, Medperslər, Pontuslar, Roma və Bizanslar yerləşmişdi. Min 71-ci ildə türkləşmənin başlandığı bir vaxtda Melik Əhməd Danişment Qazi 1075-ci ildə Amasyanı alaraq burada ilk türk hakimiyyətini qurub. Danişment Səlcuqlu hakimiyyəti bu şəhərdə uzun sürür. Həmin dövrdə Amasya Anadolu'nun mədəniyyət mərkəzinə çevrilir. Min 243-cü ildə Kösedaq savaşındasa Səlcuqlar Monqollara məğlub olublar. Nəticədə Monqolların Amasyadakı bir əsrlik hakimiyyətinin əsası qoyulur. Min 341-ci ildə Uyğur türklərinin Eretna bəyliyinin tabiçiliyinə keçən Amasya, 1386-cı ildə İldırım Bəyazit dönümündə könüllü olaraq Osmanlı torpaqlarına qatılır. Min 389-cu ildə Şahzadə Sancağı elan edilən Amasya bu ünvanı uzun illər qoruyub saxlayır. Bu vaxt ərzində 12 şahzadəni vali olaraq yetişdirib və onları taxta hazırlayan şəhər kimi tanınıb. Hansı ki, bu şahzadələrin 7-si sonradan padişah olaraq Osmanlı taxtına yiyələnib. Min 442-ci ildə Teymurləngin Ankara qələbəsi ilə Osmanlı dövləti parçalanır. Osmanlıları yenidən toplayaraq tarixə istiqamət verən yenilməz bir dövlətin əsasını qoyan Çələbi Mehmet də burada valilik eləyib. Savaşdan sonra bütün hazırlıq işləri Amasyadan idarə olunub. Osmanlı Sultan və Şahzadələrinin bu şəhərə göstərdiyi xüsusi münasibət nəticəsində Amasya Şahzadələr şəhəri adlanıb. Müstəqillik və cümhuriyyətə gedən yolda Mustafa Kemal və onun silahdaşlarının verdikləri hər bir qərarın bütün dünyaya yaydığı məkan da bu şəhərdir. Amasya Türkiyə Cümhuriyyətinin qurulmasında ilk addımın atıldığı yer olub. Amasya'yı kısaca tanıtmak istersek, Amasya Türkiye haritası içerisinde Orta Karadeniz'de yer alan şirin bir kentimiz. Yaklaşık bilinen tarihiyle 7500 yıllık bir tarihe sahip, 18 tane bilinen medeniyetin yerleştiği, kendisine mekan olarak seçtiği bir kentimiz Amasya. 1074'ten itibaren de Orta Asya'dan gelen Türklerin
burayı kendine vatan seçmesi, buraya yerleşmesi neticesinde de bura artık Türkleşmiş, Türklerin vatanı haline gelmiş bir coğrafya. 519 kilometre uzunluğu olan Yaşılçay'ın düz 140 kilometri Amasya'nın içinden geçir. Bizim kentimiz Amasya, Anadolu'nun en eski, en kadim kentlerinden birisidir. Milattan önce 3000 yıllarında bu karşıda gördüğünüz kalenin düzlüklerinde şehrimizin kurulduğunu biliyoruz. Kuruluşundan sonra 17 medeniyete mekan olmuş bir kent burası. Zamanla kalenin düzlüklerinde kullanılan kerpiç kale duvarları büyümüş, taş duvar olmuş, nehrin kenarlarına kadar uzanmış ve zamanla da nehrin bu yakasına taşmış büyük bir kent oluşturmuş. Ve tarihin her döneminde bir kültür merkezi olmuş bizim kentimiz. Vaktiyle Amasya'nın ilk adı Hakk olup, her şeyin hakimi tanınır. Bugün Amasya Galası'nın içinde yerleşen tepe, Harşena Dağı. Tepedeki gala ise Harşena Galası adlanır. Harşena, hoşbeht akarsu şehri anlamındadır. Sonraki dönemlerde şehrin adı Amasya olup, hazırda ise Amasya'dır. Amasya, ana tanrıca Man'ın şehri anlamındadır. Şerde Tokat, güneyde Yozgat, garbde Çorum ve kuzeyde Samsun'la komşudu. Ankara'dan 336, İstanbul'dansa 671 kilometre uzaktadı. Amasya'nın merkezi ise yüksekliği 910 metre ile 780 metre arasında değişen Kırıklar, Karaman, Lokman ve Fərhad dağlarının ortasında yerleşir. Milattan önce 300'lü yıllarda Mitridatlar Hanedanı'nın kurduğu bir krallığın başkenti olmuş. Şehrimizin en görkemli günleri bu tarihlerden başlıyor. O tarihten itibaren de hem Romalıların önemli bir eyalet merkezi olmuş, Bizans'ın yine önemli bir psikopozluk merkezi, eğitim merkezi olmuş. Selçukluların, özellikle danışmentler kolunun eğitim merkezi olma özelliğini göstermiş. Osmanlılarda da Şehzade kenti olmuş. Şehzade kenti olmasının sebebi de Amasya'nın bir kültür merkezi olması. Anadolu kültüründe çok özel görevler yüklenmesinden kaynaklanıyor. Amasya'nın inşafının esasını mermer istehsalı təşkil edir. Son iller turizm inşafına xüsusi dikkat verilir. Amasya tabi her dönemde çok önemli bir yer olmuş, önemli bir yerleşim merkezi olmuş. Çünkü Amasya gerek coğrafi güzelliğiyle, gerekse tarımsal anlamdaki güzelliklerle ön plana çıkmış bir kentimiz. Amasya'nın ikliminin güzel olması, endemik bitki türlerinin yoğun olması sebebiyle Amasya'da özellikle tarımsal anlamda çok güzel ürünler olmuş ve olmakta devam etmektedir. Mesela Amasya elması, Türkiye'de çok ünlenmiş, çok üne sahip olmuş misket elması dediğimiz elmamız var. Dolayısıyla Amasya'nın kirazı, özellikle kirazı bugün Avrupa'da dahi, Türkiye'de dahi çok aranan bir niteliğe gelmiş. Örtülü bitkiler noktasında, meyve sebze noktasında da Amasya'nın bütün tarımsal ürünleri
yoğun bir şekilde talep edilen, aranan ve Türkiye'nin birçok bölgesine gönderilen bir tarım deposu haline gelmiş. Bu araziler müxtəlif kənd təsərrüfatı məhsullarının yetişdirilməsi üçün çox əlverişlidir. Amasyalılar əsasən taxıl, şəkər çuğunduru, soğan, ay çiçəyi və xaşxaş kimi bitkilər əkib becərirlər. Amma Amasya daha çox meyvələri ilə tanınır. Türkiyənin çox yerində yetişdirilən misket alması heç bir yerdə Amasyadakı kimi gözəl və dadlı olmur. Bu alma daha çox Amasya alması kimi tanınır. Türkiyənin bazarlarında keyfiyyətli Amasya gilası, şəftəlisi və tərəvəzi satılır. Kral Qaya Məzarları, Amasya Qalası, Şahzadələr Muzeyi, Haziranlar Qonağı Etnografiya Muzeyi, Qədim Osmanlı Evləri, Camilər, Körpülər, Amasya tarixinə səyahət edən hər bir təhqiqatçının önəmli şahidləridir. Amasya Muzeylər Şəhəri kimi tanınır. Amasya'nın tabi bu tarımsal zənginliyinin yanında kültürel zənginliyi de oldukça önem arz etmektedir. Son zamanlarda da Amasya sürekli turizm, kültür turizminin başkenti olma yolunda da önemli mesafeler almaktadır. Çünkü somut kültür varlıkları, yani insanların hayatlarındaki çok önemli olan binaların bugüne kadar taşınabilmesi, somut olarak görünebilmesi ve birçok medeniyetininkini de iç içe girmesi Anadolu'da tek herhalde Amasya'da mevcut. Çünkü Bizanslara ait, Pontuslara ait veyahut da Perslere ait, Osmanlı'ya ait, Selçuklu'ya ait, İlhanlı'ya ait eserleri bugün hepsini yan yana görme imkanına sahibiz. Amasya Muzeyindeki makette şehrin 100 il evvelki görkeminin tasviri verilib. 1914-cü ilde çekilen fotodan yararlanmaqla tasvir olunan makette şehrin görkemi memarlık baxımından da çok yaxşı təsir bağışlayır. Şehrin ortasından sakit-sakit axan yaşıl çay da, gecenin sükutunu bozan qatar da öz yolunu tutaraq gedir. Yollarında faytonların dolaşdığı şəhərin gecəsi də, gündüzü də gözəldir. Bir anda adama elə gəlir ki, ulduzlu bir gecənin sakinidir. Ziyarətçilər həzin musiqi altında həm şəhərdən eşidilən müxtəlif səsləri dinləyir, həm də 100 il əvvəlki Amasya həyatını yaşayır. Gördüğünüz gibi oldukça geniş iki salonu var müzemizin. Alt kat salonlarında arkeolojik eserler, üst katta ise etnografik eserlerimiz var. Ayrıca bu üst katta hemen ilerimizde mumyalar salonu var. Mumyalar salonunda da toplam 8 adet mumyamız teşhir edilmekte. Bu müzemizde çok önemli eserler var. Özellikle arkeoloji seksiyonu içerisinde Tanrı Teşhub heykeli, bunlar arasında en önemlileri, artı içinde bulunduğumuz şu katta bir şeceremiz var. Türk dünyasının şeceresi.
Bir yüzünde Türk dünyasının hükümdarlarının hayat hikayesi, bir yüzünde de peygamberlerin hayat hikayesi var. İki taraflı yazılmış. Bu şecere bizim müzemizde. Türk tarihi ve İslam tarihinin çok önemli bir eser. Etnografiya Muzeyi Həsən Tələt Əfəndi tərəfindən 1865-ci ildə tikilib. Burada 1979-1983-cü illərdə restorasiya işləri aparılıb. 1984-cü ildən etnografik əsərlərin saxlanıldığı muzey ev olaraq istifadəyə verilib. Muzeydə 984 etnografik əsər var. Bu əsərlər arasında 19-cu əsrə aid xalı və kilimlər, qonaq evində istifadə olunan mətbəx və qadın ziynət əşyalar da yer alır. Osmanlı kəndində zamanında bura özellikle Osmanlı'yı yöneten padişahların şehzadelik zamanı Amasya'da geçmişler. Burada valilik yapmışlar uzun süre. Dolayısıyla devleti yönetme şeklini, eğitimini burada almışlar. O şehzadeleri eğitime gelen hocaları, belletici öğretmenleri bu toplumu da eğitmiş, topluma da yansımış. Sanatta, kültürde, eğitimde, müzikte, musikide birçok konuda Osmanlı Sarayı'nın birçok gelenekleri, görenekleri, eğitimi, musikisi şehrimize de yansımış, Amasya'da yansımış. Bugün hala onlar daha burada sürdürülebilen, devam ettirilen güzel gelenekler, güzel örf adetler vardır. Şahzadeler Müzesi Yaşılçay'ın en kadim körpülerinden olan Alçak Körpü'nün yakınlığında, Kral Qaya mezarlarının eteklerinde iki mertebeli binada yerleşir. Bu muzey Amasya'ya gelen turistlerin önemli ziyaret yerlerindendir. Burada Amasya'da şahzade olan Osmanlı sultanlarının heykelleri koyulub. Muzeyin üst mertebesindeki 7 heykel, şahzadelik dönemlerini Amasya'da keçirdikdən sonra sultan kimi Osmanlı tahtına oturan şahzade ve sultanlara aiddir. Bunlar İldırım Beyazit Xan, Çelebi Mehmet Xan, 2. Murad Xan, Fatih Sultan Mehmet Xan, 2. Beyazit Xan, Yavuz Sultan Səlim Xan və 3. Murad Xandır. Birinci mərtəbədəki 5 heykəl isə yenə şahzadəlik dönəmlərini Amasiyada keçirən, lakin Osmanlı taxtına otura bilməyən şahzadələrindir. Bunlar Qanuninin oğulları Şahzadə Mustafa, Şahzadə Beyazid, eləcə də 2. Murad xanın oğulları Şahzadə Əhməd, Şahzadə Aləəddin və 2. Beyazid xanın oğlu Şahzadə Əhməddir. Amasyanın ən qədim tarixi Səlcuq Osmanlı dönəmində Türk İslam mədəniyyəti ilə zənginləşir. Məşhur coğrafyacı Strabon da Amasyalıdır. O əsərlərində mənim şəhərim insan əməyi qurula biləcək nadir gözəllikdə bir krallar şəhəridir yazıb. Dünya tarixində silinməz iz qoyan Fatih Sultan Mehmet ilk divanı tapılan şairə, Mihri Hatun və bir çox görkəmli şəxsiyyətlər Amasyada doğulublar. 1861-ci ildə şəhəri ziyarət edən səyyah Pirrat Amasyaya Anadolu'nun Oxford'u deyib. Amasya'da 17. yüzyılda 25 tane medrese, 200 tane Sibyan Mektebi olduğunu yazıyor seyyahlar. Bunlardan 18 tanesinin varlığı ile ilgili bilgi sahibiyiz. Bu Amasya'nın ne kadar büyük, önemli bir eğitim merkezi olduğunu gösteriyor. 25 binlik nüfusun içinde 2000 kadar medrese öğrencisi olduğu çağ 17. yüzyıl.
bundan önceki dönemlerden, Selçuklu döneminden başlayarak Amasya'da çeşitli medreseler ve camiler inşa edilmiş. Şu anda eskiden geçmişten kalan 30'un üzerinde camimiz var. Tarihi eser olarak koruduğumuz camimiz var. Medreselerimiz var. Tədqiqatçılar Yaşıl çayın boyunca irili xırdalı 21 qaya məzarlarının olduğunu bildirirlər. Sadəcə olaraq onların bir neçəsi günümüzə qədər gəlib çatıb. Hatuniyyə məhəlləsinin dar küçələrini keçərək, qayalardakı oyulmuş yollar və nərdivanlarla hər gün yüzlərlə turist kral qaya məzarlarına baxmağa qalxır. Qızlar sarayı üzərində yerləşən üç kral məzarı bir-birinə çox yaxın oyulublar. Bu məzarlardan bəzi dönəmlərdə həbsxana və cəzalandırma yeri kimi də istifadə olunub. Kral Qaya məzarları eradan öncə 333-26-cı illərdə Helenistik dönəmdə Amasyanın paytaxt olduğu bir vaxtda Pontus krallarına aid məzarlardı. Amasyanın qədim üslubda tikilmiş evləri bu şəhərin özünə məxsus gözəlliyini qoruyur. Hiss olunur ki, təkcə köhnə evlərdə aparılan bərpa işləri zamanı deyil, həm də yeni tikinti aparılarkən bu məsələlərə xüsusi diqqət verilir. Yaşıl çayın sahilində vali boyu tikilən, örtüyü kirəmitli bir biçimdə düzənlənən kərpic evlər, əvəzsiz Osmanlı evlərinin bütün özəlliklərini özlərində yaşadır. Əsasən, bitişik nizamla tikilən bu evlər, Amasyanın tarixi kimliyini onu seyr edənlərə düşünülmüş şəkildə çatdırır. Su həyatdır, yaşamaqdır. Elə bu baxımdan da insanlar həmişə çay qırağında, su kənarında yaşamağa üstünlük veriblər. Amasyalıların Yaşıl çayın vadisində məskunlaşmalarından əsrlərlə vaxt keçir. Bu vaxt ərzində çay üzərində çox körpülər qurulub, dağılanı da olub, yenidən bərpa ediləni də. Çay şəhəri iki yerə ayırsa da, alçaq, çağlayan, meydan, künc, maydinuz və helkis körpüləri tarix boyu hər iki vadini bir-birinə bağlayıblar. Sonuncu iki körpü bugün artıq yoxdur. Yerində tikilən körpü isə hökumət körpüsü adlanır.
Pir İlyas Hazretleri diye bildiğimiz Pir Şücaettin İlyas'ın Şirvan bölgesine gidip orada aldığı eğitimden sonra gelip Anadolu'da, Amasya'da halvetiliği kurmasıyla başlar. Pir İlyas Hazretleri'nin hem Anadolu'da çeşitli tasavvuf hareketlerinin başlamasında büyük rolü olmuştur. Hem de Osmanlı şehzadelerinin yetişmesinde ciddi emeği olmuştur. Yukarı türbeye Şirvanlı İsmail Türbesi de deyilir. Şirvanzade Mehmet Rüştü Paşa'nın 1870. ilde atası İsmail Siracettin üçün tikdirdiği türbədir. Türbədə Mövlana İsmail Şirvaninin oğlu Əhməd Hüluslu Əfəndinin və kürəkəni Hacı İsa Ruhi Əfəndi Şirvaninin qəbirləri var. Ətrafı bağça olan türbənin həyətindən şəhər aydın və daha gözəl görsənir. Amasya'da çoxlu sayda Azərbaycanlılar, özlərinə Şirvanlı deyən Azərbaycanlılar yaşayırlar. Çox maraqlıdır. Bu Şirvanlılar Amasya'da nə zamandan yaşayırlar? Bunun tarixi kökləri var. Və burada bugün türbəsi yerləşən Yuxarı Türbə camisində qəbri yerləşən İsmail Siracəddin Şirvaninin rolunu qeyd eləmək istəyirik. Çünki Ağsu 19-cu əsrin əvvəllərində, həmçinin 18-ci əsrin, bütün 18-ci əsr boyu Şirvan vilayətinin, daha sonra isə Şirvan xanlığının baş şəhəri olmuşdur, paytaxtı olmuşdur. Ama senin tabi de Azerbaycan'da ayrı da bir özel hukuku var. Her iki ülke arasında ayrı devlet olmasına rağmen kardeş millet olması, aynı kanı taşıması, bir kardeş, iki kardeş ülke olarak birbirimizi adletmemizin yanında Amasya'nın da Şirvanlı bölgesiyle, Şirvan bölgesine ayrı bir yakınlığı var. Çünkü Amasya'da bazı yaşayan vatandaşlarımız Şirvan bölgesinden gelen, Şirvanlı tarafından gelen ve hala Amasya'da Şirvanlı diye adlandırılan yerleşime gelen insanlarımız var, hemşerilerimiz var. Ağsu möcüzəsi sərgisini məhz Şirvan xanlığının paytaxtı olduğuna görə və Şirvanlıların da Amasya'da kompakt toplum şəklində yaşadığına görə məhz Amasya'nı seçerek getirmişik. Çoxlu sayda Şirvanlılar, həmçinin Amasya valisi, Amasya belediye sədri, alimlər, elm adamları, Amasya Universitetinin rektoru, bütün bu insanlar Ağsu möcüzəsi sərgisinin açılışında iştirak elədilər. Amasya'da, həmçinin Türkiye'nin digər media orqanlarında bu sərgi haqqında məlumatlar getdi. Bu, Azərbaycandakı tarixi abidələrdən birisinin təbliği ilə yanaşı, həmçinin də Amasya'dakı Azərbaycanlı, Şirvanlı toplumunun Azərbaycana tanıdılması əhəmiyyəti daşıyır. Tarix boyu Amasya ilə Azərbaycan arasında isti əlaqələr olub. Teymur Lenk Şirvanşah İbrahim'in isteğine esaslanarak İlyas Amasini Şirvan gazisi kimi Şamakhı'ya gönderip. Gazi İlyas burada hem müellimliği eləyib, hem de Şirvanşahlar Dövlətinin baş gazisi vazifesini yerine getirip. O Şamakhı'da Şeyh Sədrəddinə tabi olarak Xəlvətiyyə təriqətinə bağlanıb. Hey!
Pir İlyas'tan sonra Mevlana İsmail Sıracettin Efendi'nin Amasya'ya gelişi, Amasya'da belki de kültürel anlamda son sıçramalardan birine sebep olmuştur. Bu ailenin çocukları hem Osmanlı döneminde devletimize büyük hizmetler vermiştir, hem de o nesilden gelen insanlar Cumhuriyet döneminde devletimize, memleketimize üstün hizmetler vermişler. Seyyid Yahya Şirvani, 12 yıl İlyas Amasya müridliği eləmiş xəlifəsi Həbib Qaramanini Amasya'ya göndərib. Onun digər ardıcılı Çələbi xəlifə Amasya'da fəaliyyət göstərmiş və Sultan II. Bəyazid Şahzadə ikən ona dərs demişdi. İkinci Bəyazid Sultan olarkən Çələbi xəlifəni İstanbula dəvət edir. XIX əsrdə Azərbaycanlı alimlər Şirvanlı İsmail Əfəndi və Qarabağlı Həmzə Nigari Amasya gəliblər. Onlardan sonra bir çox Azərbaycanlı mürid də Amasya gələrək məskunlaşıblar. İsmail Sıracettin Şirvani son devir Azərbaycan tasavvuf tarihinin son görkəmli nümayəndələrindən birisidir. 19-cu əsrin başlarında Bağdat'a gidərək, orada Mevlana Halid-i Bağdadi ki, Naqşibəndiyənin deyə bilərəm ən büyük, ən görkəmli mürşidlərindən, təmsilcilərindən birisiydi. Ondan Naqşibəndiyə sufi talimini alıb öz vatanı olan Kürdəmirə gəlmişdi və burada o sufi talimini, Naqşibəndiyə talimini nəşrətməyə, yaymaya başladı. Onun çok geniş, zengin, hem telatümlü hem de çok manidar bir hayatı vardır. Yani hem Azerbaycan'daki hayatı hem Azerbaycan'dan Ruslar tarafından çıkarıldıktan sonra Türkiye'ye gelmesi, Amasya şehrine yerleşmesi, bir müddet Sivas'ta kalması ve sonra tekrar Amasya'ya gelmesi ve prosesi, bu hayat safahatı oldukça zengin, maceralı geçmiştir. İsmail Şirvani'nin bir oğlu, Şirvanzade Mehmet Rüştü Paşa, Osmanlı Dövlətinin baş naziri, o biri oğlu Əhməd Hülusi Əfəndi, İstanbul qazisi olub. Onlar da Amasya ilə bağlı olublar. Amasya'nın ilk belediye reisi de 1881 yılında Abdurrahim Efendi Şirvani oldu. Azerbaycan'dan gelen, Şirvan bölgesinden gelen Hamza Nigari'nin şehrimize getirmiş olduğu bu ilmi akımdan etkilenerek burada güzel bir cami yapılmış, güzel bir türbeleri yapılmış, okullar yapılmış, mektepler yapılmış, orada öğrenciler yetiştirilmiş ve o kültür Amasya'nın içine yerleşmiş. Bugün Şirvan bölgesinden gelen birkaç tane de köyümüz hala devam etmektedir. Biz onlara hala Şirvanlı köy deriz ama kardeşlik hukukumuz pekişmiş, gelişmiş, ayrımız kayrımız olmadan beraber yaşıyoruz. Dedelerimiz gelmiş buraya ama akıllı adamlarımız. Kendilerini yine de sineğe de yedirmeyizler, yaylacılık yapmışlar. İşte o zaman yaylacılık zamanında işte hayvancılıkla geçinmişler adamlar. Şimdi bile yine hayvancılıkla geçiniyor. Yani arazide bugün işte soğan ekiyor, soğan para yapmış. Efendime söyleyeyim, malı olanın yüzü gülür, malı olmayanın yüzü gülmür. Bu kentlerde Respublikamızın Qazaq, Şirvan ve diğer bölgelerinden Azeri türkler yaşayır. Çok garibidir ki, onlar Respublikamızın müxtəlif bölgəsindən olmalarına baxmayaraq, özlərini hər biri Şirvanlı sayır. Şimdi bizim köyümüzdə 70 hane olan bir köydə Azərbaycandan gəlmə. Bunun çoğun mesela 3 kısım var. Saraçlı var, Salaklı var, İnceli var, Qazaqlı var. Ben kendim yettim İnceli'de.
İncil'de ben kendi akrabalarımdan kimseyi bulamadım. Bizim Hacı Halil Sulalesi diyorlar, Haç Halil Sulalesi diyorlar ama geçerli olarak bizim İncil'deki Hacı Halil olarak geçiyormuş orada. Azərbaycanda təsəffüf təmsilçiləri əsasən 10-cu əsrdən etibarən görünməyə başlayıb. Bu bölgə təsəffüf fəlsəfəsi və ədəbiyyatı baxımından önəmli bir mədəniyyət mərkəzi olub. Yusif Həmədani, Nizami Gəncəvi, Xəqani Şirvani, İmaməddin Nəsimi, Şah İsmail Xətayi, Məhəmməd Füzuli, Mir Həmzə Nigari kimi yüzlərlə mütəfəkkir və sufi şairlər burada yaşayıblar. Bura, bu durduğumuz ucalıq Qazaq mahalının İncə dərəsi deyilən məkandır. Aslanbəyli kəndidir. Hacı Mahmud Əfəndi Qaraninin dünyaya gəldiyi, özündən sonra müqəddəs bir türbə, Hacı Mahmud Əfəndinin türbəsi qoyduğu, nişanə qoyduğu bir yerdir, bir kənddir. Aslanbəyli kəndidir. Bu məkanın, bu elin, bu ovanın poeziyası doğrudan da Azərbaycan və Türk poeziyasının içində müəyyən bir forma ilə fərqlənir. Yəni bir sufi nəfəsi, bir nəqşibəndiyə nəfəsi bu rüzgar bizim poeziyamızda əsməkdədir, görünməkdədir. Hacı Mahmud Əfəndinin müridləri tərəfindən oxunan o ilahi nəğmələr, Mir Həmzə Seyid Nigarinin yəni qəzəlləri kiçik yaşlarından bizim qanımıza, canımıza hopduğuna görə bizim hamımızın şeirimizin içində artıq bu işıq, bu nəfəs görünməkdədir. Mənə gələn nə səsdir? Of, yahu, yahu derlər. Ofçu nişangahında mələyir, ahu derlər. Yön verə Mövlam bizə, bulunaq közdən közə, bizdə durulan sözə, sözlərim ahı derlər. Girək eşqin şalına, dönək Yunus halına, bu yolların quluna, şahların şahı derlər. İsmail Siracəddin Şirvani və onun ardıcıları Azərbaycan təsəvvür tarixində ən şanlı səhifələrdən birini təşkil edir. Azərbaycan ədəbiyyatı, fəlsəfəsi, tarixi, memarlığı, musiqisi və ictimai-siyasi həyatına böyük töhfələr verən sufilik 20-ci əsrin 30-cu illərinə qədər davam eləmişdi. İsmail Siracəddin Şirvaninin 1817-ci ildə Kürdəmirdə başladığı təzə dövr Nəqşibəndiyyə adı ilə bölgədə elmin inkişafı ilə yanaşı, xalqı Çar Rusiyasının amansız işğalına qarşı mübariz olmağa səsləyirdi. Əslanbəyli Amasya əlaqələri bu gün də var. Hacı Mahmud Əfəndinin dedik, soyu orada davam edir. Həm o nəsildən olanlar Əslanbəyli kəndinə gəlib burada öz babalarının qəbrini ziyarət ediblər, kənddəki qohum-əqrəbələrinin evində qonaq qalıblar. Bunlardan Hacı Mahmud Əfəndinin nəvələri Mustafa Kemal Karan, Salahəddin Karan bu kənddə olublar. Buranı ziyarət ediblər. Sonra Əhməd Hacı Mahmud Əfəndinin nəvəsi Salahəddinin oğlu, yəni Əhməd Əfəndinin nəvəsi, o da babasının adını daşıyır. Əhməd Karan bu kənddə olub babasının qəbrini ziyarət edib və bizim Aslanbəylidən olanlar da Amasiyaya Hacı Mahmud Əfəndinin tikdirdiyi camini ziyarət etməyə gedirlər. Yəni, ümumiyyətlə, Azərbaycandan mən bildiyim qədər əlaqəsi olanlar var. Məsəl üçün, Qarabağdan Seyid Mir Həmzə Nigarini tanıyanlar, bilənlər bugün də Amasiyadakı türbəni ziyarət edirlər. Həmin türbəni də Hacı Mahmud Əfəndi tikdiribdi. Hacı Mahmud Əfəndi ustadının, mürşidinin, Seyid Mir Həmzə Nigarinin qəbri üzərində türbə tikdirib və onun yanında da cami. Həmin caminin üzərində də sağ tərəfə yazılıb qeyd olunubdu ki, bu cami Hacı Mahmud Əfəndi tərəfindən Azərlərin iyanəsi ilə tikilibdir. İsmail Şirvaninin davamçısı Mirzə Həmzə Nigari 1805-ci ildə Qarabağ xanlığının
Cicimli kəndində anadan olub. O, İsmail Şirvanidən sonra Amasiyadan başqa bir sıra bölgələrdə istedadlı tələbələr yetişdirib. Azərbaycanda Aslanbəyli Hacı Mahmud Əfəndinin də bu istiqamətdə gördüyü işlər əvəz olunmazdı. Onun geniş fəaliyyəti nəticəsində Borçalı, Qarabağ və Qazax bölgəsində Nigarinin müridlərinin sayı artmışdı. İsmail Şirvaninin ardınca Azərbaycandan Amasiyaya onlarla ailə köçdü. Bu torpaqlarda bina salıb ev tikdilər. Amasiyaya sığındılar. İndi onların övladları, nəvələri bu kətlərdə yaşayır. Azərbaycanla Amasiya arasında bir İsmail Şirvani bağı vardır. Bu bağ sayəsində biz öz mədəniyyətimizi, mədəniyyətimizin köklərini həm Azərbaycandakı, həm Türkiyədəki elmi və populyar çevrələrdə insanların diqqətinə çatdıra bilər. Həm Azərbaycandakı, həm də Türkiyədəki bu insanlarla bağlı, xüsusilə sufizmlə bağlı əraziləri, abidələri, mədəniyyət nümunələrini bir turizm obyektinə çevirə bilərik. Qoy Azərbaycandakı insanlar, mədəniyyət maraqlıları Türkiyəyə, xüsusilə Amasiyaya gəlsinlər. Həm də Türkiyədən, xüsusilə Amasiyadan olan insanlar Azərbaycana getsinlər. Azərbaycandakı bu tarixi, mədəni abidələri yerindəcə görsünlər. Elmi, siyasəti, sənəti ilə seçilən onlarca şəxsiyyətin yetişdirdiyi bir şəhərdir Amasiya. Amasiya tarixində Azərbaycanın və azərbaycanlıların xüsusi yeri var. Bugün də burada yaşayan Azərbaycan əsilli türklər bu şəhərin iqtisadi, ictimai və mədəni həyatında daha yaxından iştirak edirlər.